السلام عليكم ورحمة الله. أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم. الحمد والصلاة لله رب العالمين، والآقبة للتقوى واليقين. والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، حبيبنا وحبيب إله العالمين، أبي القاسم محمد، صلى الله عليه وآله وسلم. وعلى أهل بيته الطيبين الطاهرين المقصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قِيَامِ يوم الدين رب اشرح لي صدري ويسر لي أمري وحل عقدة من لساني يفقه قفلي صدق الله العلي العظيم عباد الله وصيكم ونفسي بتقوى الله أزيز مؤمنين günlərin səyidi cümə günündə məkanların aliisi Allah evində əvvəla özümü və hər bir növbəzə ilahi təqvaya riayət etməyə dəvət edirəm. Allah mütaal bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Amin. Dünən yanvar ayının 20-si tarixdə Azərbaycan xalqına qarşı törədilmiş bir cinayətin soyqırğanı il dönümüdür. 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə Sovet imperiyasının qoşunları öz haqqını, hüquqlarını, azadlığını, müstəqilliyini tələb etmək üçün haqlı olaraq meydanlara çıxmış insanlara hücum elədilər və qətli am elədilər. Neçə neçə həmvətənimiz, yaşlı, cəvan, qadın, uşaq olmadan şəhid elədilər və böyük bir tarixdə cinayətə əl attdılar. Bu bizim xalqımızın, millətimizin həm hüzünlü bir günüdür, matəm günüdür və həm də bu xalqın, bu millətin şərəfli bir tarixidir. Xalqımızın azadlığı, xalqımızın müstəqilliyi qan bahasına əldə edildi və bu xalqımızın iradəsi hesabına əldə edildi. Biz bu müstəqilliyi elə sıradan bizə bəxş eləmədilər. Bu bir hədiyyə olmadı. Bu şəhidlərimizin qanı bahasına, canı bahasına baş verdi və daimdə şəhidlərimizin qanı ilə, canı ilə bu xalqın, bu millətin, bu ölkənin müstəqilliyi, azadlığı həmişə qorunacaq və inşallah da Allah mətaal bu yolda, bu haqq yolunda bu xalqa, bu millətə yar və yardımçı olsun. Əziz şəhidlərimiz dünən yad edildi və möminlər bir daha öz ehtiramlarını və öz vəzifələrini icra eləmək üçün şəhidlərimizin ziyarətində oldular. Şəhidlərimiz bir daha anıldı. Bütün şəhidlərimiz həmənki gündən yad edildi. Bütün şəhidlərimiz istər 1-ci Qarabağ müharibəsində, ondan sonrakı dövrdə və Vətən müharibəsi dövründə hər nə qədər şəhidlərimiz varsa, hamısı Qarabağ şəhidləri, 20 yanvar şəhidləri, Xocalı şəhidləri hamısı birlikdə anıldı, ruhlarına dualar oxundu. Və bir neçə kəlmə ilə istirəm bu gün cümə söhbətində şəhidlərimizin və şəhadətin barəsində söhbət eləyək. Həzrət İslam peyğəmbəri sallallahu alayhi və alihi və səlləm-in kəlamlarından da həzrət buyurur: vəuka kulli zibirin birrun hətta yuqtalar racul fi səbiilillah həzrət peyğəmbər əkram buyurur ki bütün gözəl işlərin bütün yaxşı işlərin bütün yaxşı əməllərin üstündə bir yaxşı əməl var istənilən bir yaxşı əməlidisək ondan daha yaxşı bir əməl tapmaq olar ondan daha bir üstün əməl tapmaq olar həzrət buyurur o vaxta qədər ki bir nəfər Allah yolunda, hak uğrunda qətl olunan, hətta yuqtələfi səbilillah, fəizə qutlə fi səbilillah fəleysə fawqahu bir şey. Bir adam ki Allah yolunda öldürüləndə, hak, ədalət uğrunda öldürüləndə, Həzrət Peyğəmbər əsrəm buyurur, ondan üstün bir əməl yoxdur. Allah ondan üstün bir əməl bəşərə bəxş eləməyib. Şəhəbət və şəhidlikdən üstün bir məqam yoxdur Allahu Taala yanında. Hz. Peyğəmbərə həcrən buyurur. Şəhidlərimizin sərvari ağa İmam Hüseyn (əleyhissalam) o gün ki Məkkədən çıxıbdı, üst tutmuşdu Cüfə şəhrinə. Cəzratə dəvət eləmişdilər. Hz. Mədinədən çıxarkən və Məkkədən çıxarkən bir neçə insan Hz. İmam Hüseyn (əleyhissalam)ı saxladı və möizə elədilər nəsihat elədilər. "Cağa getmə. Cufə əhli bilirsən ki, sözünə vəfa etməyəcək. Cufə əhli səni öldürər, əhli ayalığı öldürər. Sözlərinin üstündə dayanmayacaqlar." Amma həzrət Əmmose Ali əleyhissəlamın cavabı nə idi? Həzrət buyurdu ki, "Siz belə düşünürsüz ki, sizin bu dediklərinizi mən təhlil eləməmişəm. Bular ki deyirsiz mən hamısını təhlil eləmişəm. Və elə sözünüz də haqqdır və düz də deyirsiz." Mən bilirəm ki, məni və əhli əyalıımı şəhid eləyəcəklər. Sadəcə baxın, şəhadət budur. Əgər amal və hədəf haqqısa, o şəhid o amalın uğrunda canından keçməyə belə hazırdır. Bizim də vətənimizin torpaqlarımızın uğrunda canlarından keçmiş şəhidlərimiz amma onların hədəfləri çox böyük idi. Onlar da bilirdilər ki, getdiyi yerdə düşmənin qülləsinə toş gələcəklər. Onlar da bilirdilər ki, bu yolun nəticəsində şəhadət var. Amma o gün doğurdan da bir günün içində bu xalqın, bu millətin qeyrətli olanları könüllü şəkildə sürətlə hamısı getdi. Hamısı xahiş eliyirdi. Biz o günlərin şahidi idik. Hətta o çağırish mərkəzində yalvaran gözlərimizi görmüşdük ki, məni də aparın. Baxın, əqidə budur. Mənəviyyat budur. Özünü millətə, xalqa haqq uğrunda fəda etmək budur. O zaman Düşmənimiz post qurmuşdu ki, cəbhədən əsgərləri qaçmasın. Amma bizdə postlar qurulmuşdu ki, insanlar axın axın özbaşına cəbhəyə getməsinlər. Onun qarşısını almağa çalışdılar. Bu millətin, bu xalqın dəyəridir. Bu insanlarımızın, cəmiyyətimizin dəyəridir və şahadatə bağlılığının nəticəsidir. Bu şahadatə bağlılıq daim bu xalqın ruhiyyəsində varkən bu xalq hər vaxt qalibdir və hər vaxta düşmənə yetərincə cavab verə biləcək. Allah Mütəal şəhidlərimizi çox əziz tutub. Bilirsiniz, Quranda şəhidlərimizin barəsində bir çox ayələrimiz var. Onlardan biri ki, adətən hamımızın daimi eşidiyi və yadda saxladığı ayələrdən biridir. Allah Mütəal buyurur: "Vəlatəh səbənəlləzeynə qutilu fi səbilillah amvata" bəli ahya on u endə rəbbim yürüsəqon nə va da haqq uğrunda allah yolunda canınla keçmişlərə ölü deyisiz onlar diridilər allahın yanındadılar və ruzilənilər onların ruzusu kəsilmir bütün insanların axırıncı nəfəsində ruzusu tamamdır və yaxud belə desək insanın ruzusu tamam olan cün nəfəsinin sonundusudur ömrü onunla bitir. Laçin şəhidlərin barəsində Allah mətal buyurur: Onların ruzusu kəsilmir. Onlar ölümndən sonra da ruzlənirlər. Bu ayə nə vaxt nazil olmuşdu? Tarixdə yazıblar bu ayənin nazil olmasın Abdullah Ənsari ki eşidmişsiz Cabir ibn Abdullah Ənsari məşhur peyğəmbər səhabəsi. 7 dənə məsumu dərk edən səhabə Hz. Peyğəmbəri dərk edirmişdi. Hz. Həzrəni dərk edirmişdi, xanım Zəhrəni dərk edirmişdi. İmam Əsədin və İmam Sənin, İmam Səddədə Əleyhissəlamə və hətta İmam Bəqir Əleyhissəlamə Peyğəmbərin salamını gətirmişdi. Çox xoşbaxt bir səhabə olub. Cabir ibn Əbdullahın oğlu 7 dənə məsumu dərk eliyib. Cabir ibn Əbdullah Ənsarının atası Abdullah Ənsarı Peyğəmbər səhabəsidir. Nəmin bir şəxsiyyət idi. Onun bir dostu var idi. Mübəşşir ibn Munzir adlı bir şəxs idi. Bədr müharibəsində bunlar hər ikisi iştirak etmişdilər. Mübəşşir ibn Munzir şəhid oldu Bədr müharibəsində. Abdullah Ənsari sağ qaldı və çox məyus olmuşdu. Öz yaxın dostu şəhid olub O saq qalıb və bu saq qalmağına görə şahadat zirvəsinə yetişmədiyinə görə çox peşmandı, çox narahatdı. Hər vaxt gəlirdi peyğəmbərin yanına. Deyirdi: "Peyğəmbər, sənə fəda olum. Dua elə mən də şəhid olum da. Axı dostumun zər şəhid oldu, mən qalmışam həyatda. Mən o məqama yetişə bilmədim. Mənim üçün də dua elə." Günlərin bir günündə Abdullah Ənsarı yuxuda öz dostunu görür. Dir gördüm vəziyyəti çox yaxşı idi. Halı çox yaxşı idi. Dir məndən soruşdu ki, Abdullah, sən niyə bu qədər qəmginsən? Dedim axı Mübəşşir, sən şəhadət şərbətini içdin, amma mənə nəsib olmadı. Dedi narahat olma, tezliklə Allah sənə də nəsib eləyər. Dir mən gəldim bu yuxumu peyğəmbərə danışdım. Peyğəmbər gürdü ki, bu sənin müjdəndir, Abdullah. Mən də dualayacağam sənin üçün. Üstündən az bir müddət keçdi. Uhud muharibəsində gəldi, Abdullah Ənsarə də şəhid oldu. Tarix yazıb Abdullah Ənsarını çəkə tikə eləmişdilər. Çox əziyyətlə öldürmüşdilər. Bədənində salamat yer yox idi. Döüşdən sonra şəhidlər dəfn olunur. Həzrət Gördü ki, Abdullah Ənsarın oğlu Cabir ibn Abdullah Ənsari atasının o vəziyyətini görüb çox məyus oldu. Atasının o halını gördü. O cür doğran tikə parçası olmasını gördü, çox narahat oldu. Həzrət Peyğəmbər buyurdu ki, Cabir narahat olmacın. Düşünürsən məğer aton əziyyətlə ölüb. O qılınz yaraları, o balta yaraları, o nizə yaraları onu incidib Mən sənə bir söz deyim, bu Allahın sözüdür. Allah buyurur: Şəhidə düşmənin zərbələri deyəndə o sanki günəşin qızmar altında susuzluqdan yanan bir insana sərin bir su versən, o suyu içəndə necə ləzzət alır insan. Ya dozası halının Ramazan ayında uzun günlərə çı düşürdü. İftar vaxtı o cibi bir iftarda bir stəkan sərin su içirdin. Dünyanı sənə bəxş edirdilər. Həzrət buyurdu ki Cəbir, şəhidlər zərbə alanda həmen ləzzəti hiss elirlər. Düşünmək olar ağrıcı keçiriblər. Və bu ayə nazil oldu həmen vaxtda. Tala tahsabenne llezina qutilu fi sabilillah amvat Bu Cabir ibn Abdullah Ənsarınin atası Abdullah Ənsarının barəsində nazil olmuş bir ayədir. Budu məqamı şəhidlərimizin, budu uca məqamı. İmam Rza alayhissalam danışır bu hadisəni. Dil bir gün Həzrət Əmir Əli salam Siffə muharibəsinə insanları hazırladırdı. Döyüşçülərin ruhiyyətini qaldırırdı, danışırdı onlara. Bir nəfər qaldı sıralardan birindən dedi ki: "Ya Əmir, Bizə şəhadətün üstün məqamları barəsində danış. Tabiz ruhlanaq. Hz. Əmir Əli (ə.s.) təbəssüm elədi. Dedi: "Cavan, bu sualı ki mənə verirsən, mən bu sualı bir gün döyüşlərin birində peyğəmbərə demişdim. Döyüşə çıxırdıq ki, ki, mən peyğəmbərin atının təkində idim. Dedim: "Peyğəmbər, şəhadət dəm şahidliyin zirvəsindən bizə çıxın danış." Peyğəmbər bu sözləri dedi, indi mən sizə onları çatdırıram. Bu yurdə döyüşcü ki, döyüş üçün qərar verib, qərar verdi ki, mən gedirəm cəbhəyə. Əziz şəhidlərimiz, yaralı qazilərimiz, salamat qalsılarımız. Onda ki, qərar vermişdilər ki, biz cəbhəyə gedirik, bir Allah cəhənnəmin odundan olarsın bir dənə bəraət imzalayır. Də onlar cəhənnəm odunu görməsin. Hər kim ki, qərar verib döyüşə getmək üçün Şahid olubsa da olmayıbsa da. Qazı olubsa da olmayıbsa da. Peyğəmbər buyurur ki: "Allah olarcsın cəhənnəmdən bir dənə bəraət imzalayıb." Dil eləcə silahını götürdü, döyüşsün hazırlaşa. Allah baxıb o bəndəsinə fəxr eləyər, mələklərin yanındır. Nə məqamdır. Allah baxıb bəndəsi ilə fəxr eləyir. Elə ki, deyir, gəldilər ailələri ilə görüşdilər. Bu günlər yadınızda da hamsı, əzizlərimiz, əziz şəhidlərimiz. Gənəldilər valideynləri ilə vidalaşmaq üçün, görüşmək üçün ki, gedirlər. Deyir, Allah Mütəal özünün və onun bütün ailə üzvlərinin günahlarını silər. Hər nə qədər günahları var, insallah, deyə mən keçdim. Elə ki, deyir, düşmənlə üz-üzə gələllər. Hz. Peyğəmbər əcrim buyurur ki, Düşmənlə müzbuz qalanda əsgər Allahın onun üçün yazdığı savabı deyir, mən peyğəmbər belə bilmirəm nə qədər. Onun savabının həddini, hüdudunu Allahdan başqa heç kim bilmir. Nə mələklər bilir, nə peyğəmbərlər bilir, nə imamlar bilir. Çox adi bir dərəcədə Allah yanında. Eləcə deyir, düşmənlə mübarizə edir. Allah mələklərinə əmr eləyir qanadlarınızı çəkin üstərinə. Onlar üçün dua edin. Döüşün ağrısını hiss etəməsinlər. Onlar əziyyət görməyib döyüşdə. Onlar eşqinən oşu görüblər. Və həzrət Qurdə ondakı yerə düşər. İndi o dövrün döyüşündə məsələn atdan yerə düşərdilər. İndiki məsələn döyüşdə ki əsgərlərimiz vurulur, qəlpə Yarası, güllə yarası alır düşər yerə. Dir Allah nida edir. Merhaba. Paç bədəndən çıxmış, paç ruha salam olsun. Paç bədəndən çıxmış, paç ruha salam olsun. Baxın əzizlər. O şəhidlərimiz bədənləri pak idi ki, onların ruhları da pak idi. Onlar paç yaşamışdılar ki, o paç bədəndə paç ruh olar. O şəhadət zirvəsindən uca ola bilən ruhlar paç bədənlərdən qalxıb. Bu Allahın sözüdür. Çox təəssüf eləyirəm və bunu vurğulamağa özümə qeyb vacib bilirəm. Bir neçə fər xəstə, çox üzr istəyirəm mən bu ifadəyə görə amma bunlar deyilməlidir bəzən cəmiyyətin xəstəlikləri gələcdiilsin. Bir nəfər xəstə çıxıb məhəllərimizin barəsində çox da uyğun olmayan ifadələr işlətdi. Birincisi budur ki, məhəllə dövlətin bir dənə rütbəsidir, hərbi bir rütbədir. Və ikincisi budur ki, vətən müharibəsindəki bizim şəhidlərimizin böyük əksəriyyəti məhəllədir. Və bu gündə cəbhədə bizi qoruyan həmin o igid oğullardı ki, biz bu gün rahat oturmuşuq evlərimizdə, ailənizlə. Onlar bizim bu millətin, bu xalqın namusun, qeyrətinin qoruyan oğullardı. Əlbəttə bir insanın ki, həyatda itirə biləcək heç nəyi qalmayıb, o bu sözləri deyər. Çünki onun bir şey yoxdur ki, onun axəlləri qorusun. Qeyrətli oğullar, qeyrətli ana-bacılar onları qoruyur qeyrətlərini qoruyurlar, namuslarını qoruyurlar. Bunun ki bir itirəcəyi şey yoxdur. Bu cəsarət tapır, o cür əziz bir insanların barəsində dil uzadır. Allah onların barəsində buyurur ki, paç bədənlərdə olan paç ruhlar da olar. Əlbəttə napaçlar paçın qadrını heç vaxt bilməz. Əlbəttə <coughs> ömründə Hər bir libas görməyən, ömründə bir dəfə xalqa, millətə xidmət etməyən, daim öz həvəsləri üçün yaşayan insanlar dəyərlər bilmir ki, nədir. Nizami Gəncəvi yazır, buyurur, dəyərləri olmayanın dəyəri olmaz. Bizim əsgərimiz də, zabitimiz də, cicrimiz də, məxəmimiz də bu millətin bu xalqın dəyəridir və bu xalq bu millət onların dəyərlərini qorumağa borcludur və qoruyur da laizimsən çox təəssüf ki bəzən cəmiyyətdə bir iki xəstə zehininə bu cür ifadələrlə narahat elir və haqlı narahat olur cəmiyyətimiz, insanlarımız və bu cür şeylər təbişi qəbul edilməlidir Badr müharibəsində Xeyzəmə bir yaşlı kişi idi, səhabə idi. Oğlu da Səad onda idi. Bir qoca anası var idi Səadın, Xeyzəmənin həyat yoldaşı çox qoca idi, özü də qozalmışdı. İndi müharibəyə gedirlər, oğul deyir, ata mən gərək gedəm. Ata deyir ki, oğlum mən yaşlıyam, qoy mən gedəm. Razılaşmırlar. Nəticə deyirlər, gəl onda puşkata hansımıza düşsə gedər. Puş yatınlar oğul səhədə düşür puş. Oğul səhəd gedir, xeyzəmə qalır evdə anaya, həyat yolbaşına xidmətç. Cəhd şəhid olur Bədrdə. Dir xeyzəmə çox narahat olmuşdu. Gəlirdi daim peyğəmbərimizə, deyirdi: "Peyğəmbər, mənsin də dua etcinə. Mən də şəhid olub. Oğlum gedən məqama mən də getməyə yetişəm." Peyğəmbər deyirdi: "Xeyzəmə, mən sən üçün dua edirəm." və bir il keçdi üstündən bühüd muharibəsində xeyzəmədə şəhid oldu. Baxın, o amandan yaşayan, o məqsədlə yaşayan, o ruhiyyənə yaşayan insanların hətta hədislər buyurur, yatağında belə ölsə Allahına şəhidlik dərəcəsi verər. Allah'a am veril, izzetinə, cəlalına, əzəmətinə. Allah mütəal xalqımızın, millətimizin dəyərləri olan şəhidlərimizin uca məقامın daha da ali qərar versin.